Salam əziz izləyicilər. Yenə bir izah videosu ilə qarşınızdayıq. İzah etdiyimiz sualların nə qədər vacib olduğunu birinci zətf imtahında həqiqətən görmüş ola bilərdiniz. Təkrar sualların çoxluğu onu göstərdi ki, həqiqətən videolarımıza kifayət qədər baxırsınızsa, sınaqlarımıza da daimi iştirak edirsinizsə, həqiqətən sualların izahını əvvəlcədən biləcəksiniz və rahat şəkildə imtahanda düşən suallar yaza biləcəksiniz. Vaxt itirmədən keçək indi suallarımızın izahına. İmtahanda da eyni bu qaydada sualda düşmüşdü hətta Ən çox istifadə olunan tiplərdən biridir şəkil müsbətlərində ona görə diqqətlə fikir verməliyik əlinə. 1-ci və 2-ci şəkildən burdakı 3-cü şəkil alınır. Baxaq qaydıqanlıq nə ola bilər? Baxırıq ki, burada qaradır, müvafiq tərəfdə digər tərəfdə ağdır. Qara ilə ağın birləşməsindən yenə qara bir fiqur alınıb. Bir kənardan yazaq. Qara + ağ = qaraya. Daha sonra indi baxaq ikinciyə. Ağ + qara. Baxaq bizə nə verəcək? Ağ + qara da bizə verəcək Həmin hissədə baxırıq ki, ağ var, ağ verib. 3-cüdə isə yenə qara plus qara bu səfər ağ verəcək yenə. Baxaq, qara plus qara bərabərdir ağa. Soncu hissədə ağ plus ağ isə bizə yenə də verib qaranı. Ağ plus ağ bərabərdir qaraya. İndi bunu sübut etməliyik ki, həqiqətən tapdığımız qayda qanlıq doğrudur ya yox, ikinci sətirlərdə bunu sübut edə bilərik rahat şəkildə. Baxın, qara və qara bizə verib ağı. Baxırıq ki, həqiqətən qara plus qara bizə verib ağı. Daha sonra ağ plus qara bizə verib yenə ağı. Ağ plus qara bizə verib ağı. Doğrudur, heç bir problem yoxdur. Daha sonra qara plus ağ bizə verib qaranı. Qara plus ağ bizə verib qaranı. Doğrudur, heç bir problem yoxdur. Və ağ plus ağa baxmalıyıq indi. Bir yerdə bax, məsələn burada baxın. Ağ plus ağ bizə verib qaranı. Deməli bu da doğrudur, heç bir problemi yoxdur. Eyni qayda qanunluğu indi biz sonuncu şəkilimizə, axırıncı cədvəlimizə tətbiq etmiş olsaq, baxın. Ağ plus ağ Burda olmalıdı qara. Variantlara baxırıq ki, D variantda burda ağdır, A variantda bu hissədə ağdır. Bunları atacağıq. Daha sonra variantlar arasındakı fərqə baxın. Birbaşa hər birini qurmaqə ehtiyac yoxdur. B ilə C arasındakı fərqə baxın. Məsələn, burda belə bir fərqimiz var. İkinci şəkildə baxmış olacaq ikinci hissəyə. Qara + ağ. Baxırıq ki, qara + ağ bizə nəyi verir? Qaranı verir. Həmin hissə qara olmalıdı, amma B variantında həmin hissə ağdır. C D isə qarada doğrudur. İndi C variantı ilə və E variantı arasındakı fərqə baxmış olsaq, görərik ki, harda fərqimiz var? Baxın, burada məsələn belə bir fərqimiz var. Birində qara verilib, birində ağ. Həmin isəyə baxaq. Ağ + qara. Ağ + qara bizə nəyi verir? Ağ verir. Deməli, həmin isə də ağ olmalı idi, amma C variantında məhz isə də qara verililib, deməli C variantı yanlışdır. Doğru variantımız olacaq E variantı. Keçir edirik ikinci suala. Cədvəl, qrafik, diaqram mövzusu ilə bağlı bir sualdır. Çox da çətin deyil. Hı. B hissəsinin B hissəsi bizə verilib 100 dərəcə, daha sonra D hissəsi verilib 1/6. 1/6 bir. nə deməkdir? Bütöv çevrəmiz 360 dərəcədirsə, 360-ın 1/6-sı da bizə verəcək 60 dərəcəni. Deyəcək ki, bu hissə mümkündür 60 dərəcədir. İndi baxaq digər hissələrimizə. Bizə alfa - beta, yəni C - A fərqi verilib 40 dərəcədir. Biz də beta-nı, yəni A-nın bucağını tapmağa çalışmalıyıq. Əslində hal-hazırda ikisinin bucağını bilirik. D-nin və B-nin bucağını ümumiyyətlə bilirik ki, 100 biri də 60 də biri. Ümumiyyətlə nə qədər olacaq? 160 dərəcə olmuş olacaq. 100 + 60 bizə verəcək 160 dərəcəni. Bütöv çevrəmiz isə 360 dərəcə olduğu üçün biz 360 dərəcədən bu 160 dərəcədən çıxsaq bizə verəcək 200 dərəcə. 200 dərəcə isə C və A-nın cəminə bərabər olmuş olacaq. D ilə B-nin cəmi olacaq 160 dərəcə, C ilə də A-nın cəmi olacaq 200 dərəcə. C + A bərabər nəyə? 200 dərəcəyə. Digər tərəfdən görürük ki, C - A və ya alfa - beta nəyə bərabərdir? 40 dərəcəyə bərabərdir. Yazırıq ki, C - A bərabərdir 40 dərəcəyə. Tərəf-tərəfə toplamış olsaq 2C bərabər olacaq 240 dərəcə, C də bərabər olacaq 120 dərəcəyə. C-nin də artıq və ya alfa-nın da artıq 120 dərəcə olduğunu tapdıq. Qalır burada bir dənə B-ni beta-nı tapmağımız. Beta-nı necə tapacaq? İstəsək geridə qalan 200-dən 120-ni çıxarıq. Sizə bütöv doğruy 360-dan çıxarıq. Baxın, gətirib yerinə yazarıq, birbaşa daha asan olmuş olacaq. C-ni bildik ki, C 120 dərəcədir. 120 dərəcənin üzərinə də 80 dərəcə gəlsək bizə 200 dərəcəni vermiş olacaq. Buna görə deyəcəyik ki, A və ya beta bucağı 80 dərəcəyə bərabərdir. Doğru variantımız olacaq E variantı. Keçək də 3-cü sualımıza. Oxşar sual. Qəbulda daha öncədə düşüb sadəcə yə, ədədlər dəyişib ya da ki, orada yazılmış müəyyən sözlər dəyişib. İndi baxaq. Yazıb ki, Rəsim bazara satmaq üçün 6 ədəd meyvə olan səbət apardı. Səbətlərin içində müxtəlif sayda 58, 46, 28, 24, 12 və 10 ədəd meyvə var idi. Bəzi səbətlərdəki meyvələr alma, digərlərindəki isələr semi armud idi. Səbətlərdən biri satıldıqdan sonra almaların sayı armudların sayından 2 əfə çox oldu. Baxırıq. Səbətdə var almamız və armudumuz Hansısa səbət çatılır. Daha sonra qalan armudların sayı almalardan 2 dəfə az olur və ya almaların sayı armudlardan 2 dəfə çox olur. Əgər armudları x demiş olsaq, almalarımız olacaq 2x. Hansı halda səbətdəki meyvələrdən hər hansı biri sadaldıqda, hər hansı bir səbətimiz sadaldıqda. İndi baxaq ümumiyyətlə neçə meyvəmiz var? Bunları cəmləməyə çalışaq. Baxırıq ki 104, 28 bu, 132, 156, 168, 178 Ədəd bütövlükdə bunları cəmləsək görərik meyvəmiz var. 178-dən hər hansı bir səbətə çıxdıqda alınan ifadə 2x + x-a bərabər olmalıdır. Çünki hər hansı bir səbəti sattıqdan sonra yerdə qalan almaların sayı armudlardan 2 dəfə çoxdur. Hansı ədədi çıxaq? İlk növbədə 178-i çıxaq. Əgər 178 də doğru olmasa keçəcək digər ədədlərimizə. 128 178-dən 128-i çıxsaq bizə verəcək 120-ni. Baxırıq. Almalar sayı 2x-dir. Armudların sayı x-dir. 2x + x bərabər neçeyə? Gerdə qalan meyvələrin sayına, yəni 120-yə. Burdan anladık ki 3x = 120. x də bərabərdir 40. Deməli 40 dənə armudumuz ola bilər, 80 dənə də almamız həqiqətən ödəyər. Amma biz mütləq baxmalıyıq ki 58 sayda meyvəni, 58 sayda meyvə olan səbəti sattıqdan sonra gerdə qalan səbətlərdə biz 40 və 80 sayda meyvəni düzəldə bilərik yox? Digər tərəfə baxaq indi. Baxın, 28 ilə 12-ni cəmləmiş olsaq bizə verəcək 40-ı. Məsələn, 28 ədəd meyvə olan və 12 ədəd meyvə olan səbətlərimiz deyəcək ki, bu alda armud meyvə, armud olan meyvə səbətləridir. Digər tərəfdən 46, 24 və 10 cəmi bizə nəcavə verəcək? Burada verəcək 70, ondu bu 80. Bu üçüncüsü də cəmi bizə verəcək 80-i. Həqiqətən görəcəksiniz ki, 80 sayda da alma düzəltmək olur. Mümkündür. Ona görə deyəcək ki, elə məs 58 sayda olan bizim səbətimiz satılıb, geridə qalan meyvələrdə isə almaların sayı armudların sayından 2 dəfə çoxdur. Həqiqətən ödür, heç bir problemi yoxdur. Buna görə deyəcək ki, elə B variantı bizim doğru variantımızdır. İçində 58 sayda meyvə olan səbət satılıb. Keçid edirik indi 4-cü sualımıza. Mətn məntiq təhlilə bağlı bu sualda çox da çətin deyil. Yazılıb ki, Elşən, Şahin, Vüqar, Elnur qaçış yarışında ilk 4 yer tutmuşdular. İlk 4 yeri yazaq bir kənardan. 1-ci, 2-ci, 3-cü və 4-cü yer. Davamında yazılıb ki, Elşən ya 2-ci ya da 3-cü yer tutub. Deməli Elşən nə 1-də olmuyub, nə də 4-də olmuyub. Ya 2-də olub və ya 3-də olub. Davamında yazıb ki şahin 1-ci, 3-cü və 4-cü olmayıb. Baxın, 1-ci, 3-cü və 4-cü olmayıbsa, şahinə egənin harada qalır? Şahinə egənin qalır 2-ci yer. Artıq 2-ci yerdə də elşən ola bilməzdi. Elşən 1-də ola bilmirdi, 4-də ola bilmirdi. 2-də də şahin olduğu üçün elşən egənə qalan yer haradadır? 3-cü yerdir. Elşəni də yazaq 3-cü yerə. 1-ci və 4-cü yerləri tapmalıyıq. İndi sonuncu cətimizi də oxuyaq. Sonuncu şərtdə də yazılıb ki, Vüqal ya 1-ci ya da 3-cü olub axırı 3-cü yerdə artıq Ərşən yazmışdısa deməli Vüqarı məcbur yuxarı yazaq, elə məs 1-ci yerə yazaq. Vüqarı da 1-ci yerə yazdıq. 4-cü yerə isə kim qalıb? Yeganə adını çəkmədiyimiz şəxs Elmur qalıb. Elmur da yazacağıq 4-cü yerə. Bizdən oğlanların hansı yer tutduğunu tapmamızı istəyirdi. Vüqar 1-ci, Şahin 2-ci, Ərşən 3-cü, Elmur isə 4-cü yeri tutub. Keçid edirik 5-ci sualımıza. 5-də yazılıb ki, sim tar alət uyğunluğuna Uyğun bir variant tapmalıyıq. Baxaq. Alətlərdən biri tardır. Tarın simi var. Eyni qaydada baxın, dücülərdən biri qarışqa deyil. A variantı yanlışdır. Barlardan biri ağac deyil. B də yanlışdır. Xörəklərdən biri ədviyat deyil. C də yanlışdır. Ayaqlardan biri əl deyil. D variantı da yanlışdır. Amma E variantına baxın. Geyimlərdən biri köynəkdir. Doğrudur, köynəkdə isə düymələr olur. Deməli E variantı tamamilə doğrudur, heç bir problemi yoxdur. Keçir edirik 6-cı sualımıza. 6-cı sualda da yenə başlayırıq ən birinci hardan? Mövrtərcənin çərsisindən. 10 operator 2. Açıqar operatorlardır. Qayda-qanluğumuz nə idi? İlkin qayda-qanluğumuz o idi ki, nə olur olsun operatoru tapmalıq iş növbədəki birinci operatorımız hardadır? Baxırıq ki, bu operatorımız elə birinci düstur sətirindədir. Gətirib solu-sola bərabərləşdirərik. 3a + 7 bərabərdir 10-a. Buradan tapırıq ki, a'mız 1-ə bərabərdir. Digər tərəfdən 5b - 3 bərabər nəyə? Sağ tərəfə. Sağ tərəfdə də 2 yazılıb. Bərabərdir 2-yə. Buradan da 5b'miz 5-ə bərabərdir, b'miz də bərabərdir 1-ə. A-nın qiyməti 1, b-nin qiyməti 1. Yətirib yazaq yerinə. 3 bölünsün 1, 5 bölünsün 1. Hər ikisi 3 + 5 alınacaq, o da eləyəcək 8. Deyəcək ki, birinci mötərizənin içərisindən alındı 8. İndi baxaq. Baxın bu operatoru tapaq. Bu isə ikinci düstur sətirində nə var? gətirib solun sola, sağın sağa, -sağa bərabərləşdirəcək. 4a bərabərdir 8-ə. Burdan a bərabər olur 2-yə. b kvadratı bərabərdir 2-yə. Daha doğrusu 4-ə. Baxın burada 4-ümüz var. Artıq birinci mötərizənin səhvin tapmışıq deyə qəralayaq. b kvadrat bərabərdir 4-ə. b-miz də bərabərdir necə 2-yə. a da b də hər ikisinin qiyməti 2 oldu. Gətirib yerinə yazaq. 2 + 2 məxrəcdə isə 2 * 2. 4 bölüsün 4 alınır, o da bizə 1 verilmiş olacaq. Deyəcək ki, 6-cı sualımızın doğru variantı D variantıdır. Keçid edəcək növbəti sualımıza. Yenə şəkil analoqusuna bağlı bir sual tipidir. Şəkilə də dərəqələrlə bağlı sual tipidir. Daha doğrusu, çox çətin deyil, bu tipləri dəfələrlə işləmişik. Nə edirdik? Bu tip testlərdə nə olursa olsun fiqurların tərəflərini ilk növbədə yanlarına yazırdıq, daha sonra onların tərəflərinin sayından istifadə etməyə çalışırdıq. Məsələn, hansı neyndik? A = 102-yə. A-nın neçə tərəf var? 1 2 3 4 5 6. A-nın 6 tərəf var. A-nın əlaqəsi olan fiqurlar. Baxın, P-nin 4 tərəf var. Daha sonra L-in neçə tərəf var? L-in 5 tərəf var. M-in 3 tərəf var. L N-in isə yenə 5 tərəfi var. Baxın, burada yazdığımız ədədlərdən biz 102-ni almalıyıq necəsə. 3 4 5 və 5. Eyni zamanda A-nın isə 6 tərəf var. Bunların birləşməsindən biz ümumilikdə 102-ni alacağıq. Baxırıq. Diqqətlə baxmış olsaq, ilk növbədə bu ədədlərlə nə edə bilərik? Baxın, A-nın əlaqəsi olan fiqurların tərəflərinin cəminə və ya hasilinə baxmalıyıq. Birinci baxaq cəminə. Cəminə baxmış olsaq bizə nəyi verir? Cəmi bizə verəcək 17-ni. Daha sonra 17-dən 102-yə necə gələ bilərik? 6-ya vurmaqla 102-yə gələ bilərik. 17-ni həqiqətən 6-ya vursaq bizə 102-ni vermiş olacaq. Deməli qayda qanlılığımız nə oldu? fiqurla əlaqəli olan fiqurların tərəflərinin sayını topluyuruq, daha sonra fiqurun öz tərəfinin sayına vururuq. Məsələn, birini də tapmağa çalışaq. Məyəndə P-ni. P-nin özünün 4 tərəf var. L-in 5 tərəf var, A-nın bax 6 tərəf var, K-nın isə 4 tərəf var. Dedi ki, P-nin əlaqəli olan fiqurların cəmini tapmalıyıq bu növbədə. 4, 6 və 5. Cəmi bizə verəcək 15-i. Daha sonra 15-i vuracağıq nəyə? P-nin öz tərəflərinin sayına, yəni 4-ə. 15 də 4-ə vursaq bizə 60-ı verəcək. Baxaq görə p-nin qiyməti həqiqətən 60 idimə? Görək həqiqətən p-nin qiyməti 60 idi. Qayda-qanunluq da sübut ettdik isə rahat şəkildə l-in qiymətini tapa bilərik. L bərabərdir sual yazılır. Baxaq, l-in özünün 5 tərəf var dedik. p-nin əlaqəsi var. p-nin 4 tərəf var. t-nin əlaqəsi var. t-nin baxaq neçə tərəf var? 6 tərəf var. Daha sonra a-nın da eyni zamanda 6 tərəfi var. Deməli, eyni əlaqəsi olan fiqurların iç növlə cəmini tapaq. 6 üstü 4 gəldikdə 10, üstə də 6 gəldikdə 16. 16 vuracağıq necsiyə? L-in tərəflərinin sayına, yəni 5-ə. 16-yı da 5-ə vursaq bizə verəcək 80-ni. Deyəcək ki, testimizin doğru variantı D variantı 80-dir. Keçid edək növbəti sualımıza. Tərəzələr mövzusu ilə bağlı bir sual tipidir. Nə demişdik? Bu tip tərəzələrdə ya çarpaz topluyub bərabərləşdirəcək, ya alt-alta topluyub bərabərləşdirəcək, ya da əvəz etmə üsulundan istifadə etmiş olacaq. 66 istifadə toplamış olsaq, 66 toplama üsulundan istifadə etmiş olsaq, işimiz daha rahat olacaq. Bunu hardan görə bilərdik? Baxın, burada m 2 dənə m verilib. m2n-in cavabını tapmağa çalışmalıyıq. Sol tərəfdə isə baxırıq ki, m-in və 2 dənə k var. Biz əgər sol tərəf toplamış olsaq, burdakı m-lərlə m və 2k. Sağ tərəfdəki m və k-larla ixtisar olduqda 2n hər hansı bir ifadəyə bərabər olacaq. Biz də həmin 2n-in qiymətini gətirib burda yerinə yazsaq müəyyən bir cavab ala biləcəyik. İndi tətbiq edək eyni qaydanı. Tərəf-tərəfə toplamış olsaq nə alınacaq? mn və yenə nk bərabərdir nəyə? Sağ tərəf toplamış olsaq 3k kim? 3k 2m almış olarıq. İndi baxın burdan 1mimiz gedəcək, burdan 1mimiz gedəcək. Daha sonra burdan 2k-miz gedəcək. Yenə burdan 2k-miz gedəcək. n n bərabər olacaq nəyə? mk-ya. 2n-imiz mk-ya bərabərdir. Gətirib burda 2n-in yerinə mk-nı yazaq. Bu halda nə alınır? Baxın, bir dənə n-imiz burada idi, onu da düşürsə aşağı, alınacaq 2mk. Cavab variantlarına baxırıq. C variantı həqiqətən 2mk bizə verilib. Ona görə doğru variantımız elə məs C variantıdır. 9-cu suala baxırıq. Yenə şəkil cədvəllərlə bağlı bir sual tipidir. Çox da çətin sual deyil. Baxın, ilk növbədə bu işarənin harda verildiyini tapmalıyıq. Bizə nə bizdən nələri istəyir? Bu iki işarənin hansı işarələrə bərabər olduğunu, hansı işarələrlə ifadə oluna biləcəyini tapmamızı istəyir. Burda açıq şəkildə göstərib bunu. İndi baxaq. İlk növbədə birinci bu dairəyə aldığımız işarəni yuxarıda tapmağa çalışaq. Baxırıq ki, bir neçə yerdə var. İndi baxaq hansılar ola bilər, hansılar ola bilməz. Baxırıq ki, sağ tərəfdə bir həmin işarədən sağ tərəfdə bir işarəmiz olmalıdır. Amma burada sağ tərəfdə bir işarəmiz yoxdur. Deməli, yuxarıda sağda verilən bu işarə deyil. Daha sonra bura baxırıq. Bu ola bilər. Digər işarələrin hər biri ola bilər. Ondan sonra keçək ikinci mələdiyə. Baxın, həmin işarənin sağında və aşağısında eyni işarələr olmalıdır. Baxırıq. Bu işarənin birinci baxaq bura sağında başqa işarə var, aşağısında başqa işarə var. Bu şəkildə baxdıqda fərqli işarələrdir. Deməli burdakı işarəmiz də doğru deyil. Keçid edək buna. Baxın, yenə sağında başqa işarədir, aşağısında başqa işarədir. Yenə doğru şarələr deyil. Burada biz gördük ki, 2 dənə eyni işarə olmalıdır. Hansı işarə olduğunu bilmirik, çünki fərqli işarə ilə onu əvəz ediblər. Amma 2 dəstə eyni işarədir deyə biz deyəcəyik ki, nə olursa-sın eyni şarələr olmalıdır. Ona görə bunları siləcəyik burdan. Yenə doğru işarəmiz bu deyil. Qalır 2 dənə şəkilə. Baxaq, birinci məsələn bu. Sağında və aşağısında 2 dənə eyni şəkilə var, doğrudur. Daha sonra bu. Sağında və aşağısında 2 dənə şəkilə var, ikisi də eyni şəkilədir, doğrudur. Hər ikisi ola bilər. İndi keçid edək davamına. Dedi ki, ya bu şəkil olacaq, ya da bu şəkil olmuş olacaq. Daha sonra görürük ki, çarpazında belə bir şəkilə var. Həmin şəkilə ilə yenidən bizim başqa bir dördlüyümüz başlamış olacaq. Baxaq indi. Düşünək ki, bu aşağıdakı şarədir. Baxın, çarpazında bunlar var. Sağında və aşağısında da dost bunlar var. Çarpazında isə belə bir bizdə ox verilib. Daha sonra indi keçək ikinci cədvələ. Əgər bu doğru olmuş olsaydı, bu hissə doğru olmuş olsaydı. Bu halda yeni bir cədvəlimiz isə bu vəziyyətdə yaranmalı idi. Baxın, çarpazında yenə 2 dənə eyni şəkil olmalıdı. Yenə çarpazında 2 dənə eyni şəkil var. Və bu şəkildə baxdıqda, diaqonal baxdıqda burada fərqli bir şəkilimiz var axırıcca həmin işarə kvadratla əvəz olunub. Yuxarıda kvadratın qarşılığı nə idi? Diqqətlə baxmış olsaq görərik ki, həqiqətən kvadratın qarşılığı həmin işarə idi. Deyəcək ki, buna görə tapdığımız burdakı uyğunluq tamamilə eynidir, doğrudur, heç bir problem yoxdur. Amma biz birinci şəkildə qayıtmış olsaydıq, bu şəkildə baxsaydıq. Baxın. Sağında və aşağısında eyni işarələr də doğrudur. Əgər Diaqonal formula baxsaq, çarpazında ox olmuş olsaydı, saat əqrəbi baxan ox olmuş olsaydı. Yenə oxun sağında və aşağısında eyni şairələr olmalı idi. Amma baxırıq ki, oxun sağında və aşağısında olan şairələr fərqli şairələrdir. Buna görə doğru işarəmiz bu da deyildi. Avtomatik bu işarə doğru işarə olaraq qalırdı. Buna görə indi baxaq, testimizin doğru variantı hansıdır? Bu işarənin əvəz etdiyi şairə baxaq. Olacaq sola doğru baxan ox, sola doğru baxan ox hansı variantda var? E variantında və E variantında var. Daha sonra hansını istəyir bizdən? İki tərəfə baxan oxlarımızın hansı şəklən əvəz etdiyini istəyir. Onu da burdan görürük ki, baxın, sağa doğru baxan oxun sağında və aşağısında olan fiqurlar. Həmin fiqurun sağında və aşağısında olan fiqurlar. Deməli, hər ikisi nədir? Hər ikisi burdakı plusa bənzər qara fiqurumuzdur. Baxın, şansı variantda verilib bu. E variantında verilib. A variantında isə tamamilə başqa fiqur verilib. Ona görə A variantı yanlışdır. E variantı doğrudur. Biraz vaxt aparandır testi, amma yavaş-yavaş üzərinə də işləmiş olsaq rahat şəkildə yaza biləcəyiniz bir test idi. Keçilədirik indi oncu sualımıza. Bu suallar dəfələrlə işləmiş bu suallardan imtihanda da düşmüşdü, çox rahat halda düşmüşdü. Əgər diqqətlə baxmış olsaq rahat şəkildə yaza bilərsiz. Baxın. Birinci şəkli və ya ikinci şəkli birinin digərinin üzərinə çəkərək rahat şəkildə tapa bilərik. Amma bu biraz vaxt itkisidir, bu qədər üzərində işləməyə dəymir. Biz sadəcə variantlar arasındakı fərqlərlə testin doğru variantını rahat şəkildə tapa bilərik. Məsələn, birinci A ilə B arasındakı fərqləyə baxaq. Görürük ki, baxın, bu hissədə A variantında heç nə yoxdur, amma B variantında həmin hissədə şəkilimiz var. Biz indi cavab hissəsinə baxmış olsaq, nəticə hissəsinə baxmış olsaq görərik ki, həqiqətən üçüncü şəkildə o hissədə bizim qövsvüvari fiqurumuz verilib. Deməli cavab hissəsində verilməməli idi. Amma B variantında həmin hissədə həmin fiqurumuz verilib. Ona görə B variantı yanlışdır. İndi baxırıq A variantı və C variantı arasındakı fərqə. Aralarındakı fərq hardadır? Baxın, A variantında bu hissədə bizim Oxumuz yoxdur, xəttimiz yoxdur, amma C variantı təmin hissədə xəttimiz var. Baxın, mərkəzdən sola doğru. Mərkəzən sola doğru bizim burada xəttimiz yoxdur, amma C variantında var. Diqqətlə baxsaq görərik ki, nəticə hissəsində mərkəzdən sol tərəfdə burada onsuz da ox hissəsi verilib, xəttimiz verilib. Deməli 4-cü şəkildə verilməməliydi. Digər hissəsində verilməməlidir. C variantına verilibsə bu hissə, deməli bu hissə artıqdır, ona görə C variantı yanlış olmuş olacaq. İndi baxaq A varianti ilə D variantı arasındakı fərqə. Yenə fərqi harda görürük? Baxın, bu hissədə belə bir fərqimiz var. Yenə bu hissədə belə bir fərqimiz var. Baxın, D variantı əmin hissədə bizim xəttimiz var, amma A variantı əmin hissədə xəttimiz yoxdur. Cavab variantlarına baxırıq indi. Baxın, bu hansı fiqurumuzdur? Mərkəzdə olan kiçik çevrəmizdə elə deyil. İndi mərkəzdə olan kəsi çevrəyə baxaq. Diqqətlə baxmış olsaq, görərik ki, baxın, bu hissədə kiçik bir xətt verilib. Həmin ki, böyük qov sıvarı hissənin bir hissəsi verilib burada, bir hissəsi verilib burada. Amma digər hissələrimiz boşdur. Diqqətlə baxsaq görərik ki, D variantında A burada verilmişsə yenidən çəkilib. Həmin hissə yenidən çəkilib, amma əgər burada üçüncü şəkildə verilmişdisə, artıq həmin xəttimiz dördüncü şəkildə olmamalı idi. Ona görə D variantda yanlışdır. Diqqətlə baxın, E variantında da eyni səhvimiz var. Eyni xəttimiz verilib, amma burada görürük ki, üç, üçüncü şəkildə bonuszu da verilib. Üçüncü şəkildə verilibsə, yenidən dördüncü şəkildə doğru variantda verilməsi yanlışdır, verilə bilməz. Ona görə E variantda yanlış olmuş olacaq. Deyəcək ki, görək məs 1-ci variantımız, yəni A variantı doğrudur. Sadəcə variantlar arasındakı fərqi baxmaqla testin doğru variantını tapa bildik. Ona görə bir də şəkilləri bir-birinin üzərinə çəkməklə vaxt itirməyə dəyməs həqiqətən bu tip testlərdə. 11-ci suala baxırıq. Cədvəllər mövzusu ilə bağlı bir sual tipidir. Diqqətli baxmış olsaq, baxın, birinci cədvəlimiz 4 sütundan ibarətdir, 4 də sətirdən ibarətdir. Baxırıq ki, nəticə hissəsində verilən cədvəlimiz 4 sətirdən ibarətdir, amma 2 sütundan ibarətdir. Deməli, sütunlarımızın sayı azalıb, 2-i birləşdirib. Necə birləşdirib? Baxın, 2-nin üzərinə 4 gəlib. Alınır 6 yazıb bura. 1-in üzərinə 2 gəlib. Alınır 3 yazıb bu hissəyə. Yenə 3 ilə 5-in cəmi 8. 3 ilə 4-cü əməliyyət 7. Deməli sadəcə nə eləyir? 2 + 2 cəmləyib yeni bir sütun əmələ gətirir. Baxaq. İlk növbədə. Baxın, sol tərəfdə 3 + 2 bizə verir 5-i. 6 + 2 bizə verir 8-i. Baxın, 1-in sətrimizdə olacaq 5 və 8. Baxırıq, B variantında 6 və 8 yazılıb, D variantda 4 və 8 yazılıb, yanlışdır. Daha sonra. Burada 8 + 1 bizə verir 9-u. 2 + 4 bizə verir 6-nı. 9 və 6 çapmalıq. Baxın, C variantında 10 və 6 yazılıb, yanlışdır. Digərləri hələlik doğrudur. Daha sonra keçək bura. 3 + 1 bizə verir 4-ü. 4 + 6 bizə verir 10-u. Üçün sətirimiz 4 və 10-dur. Baxırıq ki, E variantında 4 və 13 yazılıb, E variantda yanlışdır. Qalır A variantı doğru variant kimi. Son sətirə də baxın. 7 + 6 bizə verəcək 13-ü, 9 + 2 də bizə verəcək 11-i. Həqiqətən A variantında həmin hissə doğrudur. Heç bir problem yoxdur. Keçid edirik 12-ci sualımıza. 12-ci sualımız. Operatorlarla bağlı da çox da çətin bir sual deyil. Rahat şəkildə görə biləcəyiniz bir sual idi. Baxın, 729-dan 38-i alıb belə deyil. Amma biz nə demişdik? Ədədin rəqəmlərinin sayı çoxdusa, onları ayrı-ayrı baxmaq daha məqsədə uyğundur. Və ya onları qruplaşdıracaq, ya da onları ayrı-ayrı cəm və onların hasillərinə baxmış olacaq. Əgər hasilə cəmə baxmış olsanız, heç bir şey tapa bilməyəcəyiniz. Amma qruplaştırmış olsaydık. 72-ni bölsəydik 9-a, bizə verərdi 8-i. 36-nı bölsəydik 4-ə bizə verərdi bizə verər 9-u. Daha sonra 21-i 3-ə böləndə bizə 7-ni verir amma burada 63 yazılıb. Amma diqqətlə baxmış olsaq görərik ki operatorlarımız fərqlidir. Burada verilmiş operator başqadır, burada verilmiş operator başqadır. İmtahanda nə olursa olsun bu kimi şeylərə xüsusi diqqət yetirməlisiniz. Adi diqqətsizliyiniz bir balınızı sizin əlinizdən ala bilər. İndi baxaq. Birinci halda 72-ni 9-a böldük, 36-nda 4-ə böldük, doğrudur. Deməli burdakı operator bölmə işarəsini yerinə yetirir. Bəs bu operator, baxın, yenə eyni qaydada 21 2 və 1-i bir qruplaşdıraq. Alınsın 21, 3-ü də bir saxlayaq. 21-i 3-ə vursaq 63 alınar. Yenə 16-nı 4-ə vursaq 64 alınır. Deməli birinci işarəmizin gördüyü bölmə oldu, ikinci işarəmizin gördüyü isə vurma oldu. Eyni qaydada baxın, bunun gördüyü is vurma idi. Deməli yenə birinci vuracağıq. 32-ni 1-ə vursaq, alınar 32. 32-nin üzərinə də baxın, ikinci bu işarəmiz nə idi? Bölmə işarəsi idi. 56-nı da 8-ə bölsək alınacaq 7. 32-nin üzərinə 7 yazsək bizə 39-u vermiş olacaq. Deyəcək ki, testimizin doğru variantı 39-dur. Keçid edək növbəti sualımıza. Şifrələr mövzusu ilə bağlı bir sual tipidir. Diqqətlə baxaq. Baxın, sol tərəfdə verilib şifrələrimiz, sağ tərəfdə isə verilib sözümüz. Burda yazılan 5B nə, nə deməkdir? 5B Taksi sözündəki 5-ci hərfin, baxaq 5-ci hərfi hansıdır? 1 2 3 4 və 5. Beş. 5-ci hərf i hərfidir. İ hərfinin şifrəsinin b olduğunu deyir. B hərfi şifrədir, şifrəni ifadə edir və yanında indeksində yazılmış 5. 5 isə hansı sözün neçəncə sırada durmuş hərfin şifrəsi olduğunu göstərir. İndi bu qayda qanunu bilirik, keçək birbaşa sual hissəsinə. V1 yazılıb şifrələmə şifrələsəsində axtarırıq. Baxın, burada V1 var. V-ya V hərfi var. V-ni tapdıq. Ya yani indeksinə yazılıb yenə 1. Deməli, taksi sözündəki birinci hərfin şifrəsidir. Taksi sözündəki birinci hərfimiz T-dir. Deməli, bizim variantımız T hərfi ilə başlayacaq. Daha sonra baxın, V-miz burada da var idi. V7 yazılmışdı. Baxırıq. 1 2 3 4 5 6 7 8 9. Bax, 7-ci hərfiniz yenə T-dir. Deməli, həqiqətən V T hərfinin şifrəsidir. Heç bir problem də yoxdur. T ilə başlamayan variantları siləcək, keçid edəcəyəm indi ikinciyisə. Baxın, P2 yazılıb. İndi P-ni tapmağa çalışaq. Baxın, burada P6 var, P2 var və burada P2 var. Baxın, taksi sözündəki ikinci hərfin şifrəsi P-dir. P2 onu ifadə edir. Taksi sözündəkinin ikinci hərfi isə hansıdır? A hərfidir. Deməli, bizdə yenə ikinci hərfin simvolu olacaq A hərfi olmuş olacaq. T A ilə başlamayan variantları silsək elə birdir başa, D variantı qalmış olur. Baxın, rahat şəkildə sübut edə bilərik. P2 və P6 yazılıb ikinci sətirimizdə. Yəni ikinci və 6-cı hərfin şifrəsi və ya ikinci və 6-ncı burada rəqəmlə ifadə olunmuş şifrə A hərfi ilə ifadə olunmalıdır. Baxırıq. Baxın, ikinci və 6-cı hərflərimiz həqiqətən A hərfidir. Deyəcək ki, heç bir problemimiz yoxdur. Artıq irəli getməyə ehtiyac yoxdur. İrəli getmək tamamilə vaxt itkisidir. 14-cü sualımıza baxırıq ata ana və onların əkiz uşaqlarının yaşlarının hasil 667-dir. Baxın. Ata ata x deyək, ana y deyək. Uşaqlara isə baxın, əkiz uşaqlar olduqları üçün deməli yaşları eynidir. Hər ikisini ayın ifadə edək. a-vrusuna bərabər neçə 667-yə. Əkiz uşaqlar, ata və ana, bunların yaşları cəmi hasili bizə 667-ni verib. İndi baxaq. Bu tip testlərdə demişdik ki, nə olur olsun 667-ni sadə vuruqlara ayırmalıyıq axır ki 667 nə 2-yə bölünmür, nə 3-ə bölünmür, konkret heç bir ədədə bölünmür. Amma 667 hansı ədədlərə bölünəcək? Diqqətlə baxmış olsaq, 667-ni 29-a bölsək bizə verəcək neçənə? Bizə verəcək 23-ü. Diqqətlə baxaq görək doğrudum indi. 29-u 23-ə vursaq 7 8 bir yadda, bu da 5 baxırıq ki, həqiqətən 7 6 burda 667 alınır. Həqiqətən 29 vurulsun 23 saəsil bizə verir nəyi? Bizə verir 667-ni. Bu halda düşünürük ki, birinin yaşı, atanın yaşı tutaq 29 olsun, ananın yaşı olsun 23. Çünki azılıb ki, ata yaşsa, anadan böyükdür. Ata yaşsanda böyükdürsə, ata 29, ana 23 verək. Bəs Əki uşaqların yaşı nəce olacaq ki, onların hasil bizə 667-ni versin. 667 ancaq 29 və 23-ə bölünür deyə. Deməli, əki uşaqların hər hansının bir yaşı var və biz 29, 23 və 1-ləri bir-birinə vurduqda yenə 667 alırıq. Ona görə təxminimizin doğru variantı olacaq. Ananın yaşını tapmalıyıq. Ananın yaşı olacaq 23, atanın yaşı anadan çoxdur. Buna görə yazdım ki, baxın, ata anadan yaşlısa, böyük olduğunu bilərik. Ona görə 29-u Atanə yaş olaraq götürdük, 23 isə ananın yaş olaraq götürdük. Sonuncu sualımıza gəlirik. Şəkil münasibətləri ilə bağlı bir sual tipi verilib. Baxaq, qayda qanlığımız nədir? Baxın, birinci verilmiş şəkilimiz budur. Burada qayda qanlığı tapmağa çalışmalıyıq. Diqqətlə baxmış olsaq görərik ki, sol tərəfdəki şəkilimiz sağa doğru sanki sadəcə güzgü əksisi olunub. Baxın, ox həmin güzgünün aşağı hissəsinə doğru baxır yenə. Ox sağ tərəfdə güzgünün aşağı hissəsinə doğru baxır. Güzcək olduğu üçün biz də nə olursa olsun bizə verilmişdir gəl şəkil güzcüyəks etməliyik. Ağır, burdan belə bir güzcük çəkmiş olsaydıq. Baxırıq. Güzcüyə yaxın məsafədə belə bir ağ fiqur var və düzbucaqlı üçbucağın baxın sanki bu hipotenuz tərəfi açıq hissəsi baxır hara? Güzcüyə doğru. İndi baxaq. Güzcünün yaxın məsafəsində ağ çevrəmiz olmalıdı və güzcüyə doğru bir dənə düzbucaqlı üçbucağın hipotenuz tərəfi və ya bu qövsvari hissəmiz baxmalıdı. Bu hansı variantda var? Diqqətlə baxaq. Baxın, B variantında bu qövsvari hissəmiz baxır ara yuxarıya doğru, amma biz dedik ki, burada güzgəyə doğru baxmalıdır. B yanlışdır. D variantında həqiqətən güzgəyə doğru baxır, doğrudur ola bilər. A variantında da güzgəyə doğru baxır, amma diqqətlə baxmış olsaq, A variantında bu qövsvari hissəmiz tən ortada verilib. Amma baxırıq ki, bizim doğru variantımızda harda verilib? Bir az yuxarı hissədə verilib, belə deyil. Deməli, A variantı da doğru deyil. C variantında da hələlik heç bir problem yoxdur. E variantına baxın. E variantında bu qövsvari hissəmiz baxır əks tərəfə. Güzgəyə doğru baxmır. Ona görə E variantı da yanlışdır. 2 variantımız qalıb. Hansılardır? C variantı və D variantı. İndi onlar arasındakı fərqi baxaq. Məsələn, baxın bu hissəyə. Qrafik qurğun, baxın bu açıq hissəsi, açıq dilim hissəsi baxır sola doğru, burada isə baxır sağa doğru. Əgər güzgün kəsmiş olsa, baxın, sanki burada güzgüyə doğru baxır, burada da əks istiqamətə baxır. İndi baxaq. Görürük ki, həmin şəklimiz, həmin hissəmiz burda gücüyə doğru baxıb. Bu açıq hissəmiz, açıq dilim hissəsi gücüyə doğru baxıb. Deməli, nə olursa olsun gücük əks olduqda da həmin hissə baxmalıdır hara? Yenə gücüyə doğru. Belə bir vəziyyət olmalıdır. Baxırıq ki, hansı variantda var? C variantında həmin hissə gücüyə doğru baxır, amma D variantında baxmır. D variantı yanlışdır. Doğru variantımız olacaq məs C variantı. 15-ci sualda da yekunlaşdırdıq. Bir-birinə maraqdı, həqiqətən 15 sual izahı görmüş olduq burada. Diqqətlə videolarımızın izlana. Baxın ki, yenidən ikinci cəhdd imtahanında qarşınıza bu tip suallar çıxdıqda rahat şəkildə yaza biləsiz. Uğurlar, hələlik.